Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhdina sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Ghayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhdina sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Ghayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nestaîn. İhdina sıratal müstakîm. Sıratal lezîne en'amte aleyhim. Ghayril mağdûbi aleyhim veleddâllîn. Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Alif Lam Mim. Zalikel kitabu la raybe fihi hudan lil muttaqin. Ellezine yu'minuna bil gaybi ve yuqimuna es-salavate ve mimma razaqnahum yunfiqun. والذين يؤمنون بما أنزل إليك وما أنزل من قبلك وبالآخرة هم يوقنون أولئك على هدى من ربهم وأولئك هم المفلحون بسم الله الرحمن الرحيم الله لا إله إلا هو الحي القيوم لا تأخذه سنة ولا نوم له ما في السماوات وما في الأرض من ذا الذي يشفع عنده إلا بإذنه يعلم ما بين أيديهم وما خلفهم ولا يحيطون بشيء من علمه إلا بما شاء وسع كرسيه السماوات والأرض ولا يؤوده حفظهما وهو العلي العظيم بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق من شر ما خلق ومن شر غاسق إذا وقب ومن شر نفثات في العقد ومن شر حاسد إذا حسد بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس مالك الناس إله الناس من شر الوسواس الخناس الذي يوسوس في صدور الناس من الجنة والناس أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم قل أوحي إلي أنه استمع نفر من الجن فقالوا إنا سمعنا قرآنا عجبا يهدي إلى الرشد فآمنا به ولن نشرك بربنا أحدا وأنه تعالى جد ربنا ما اتخذ صاحبة ولا ولدا وأنه كان يقول سفيهنا على الله شتاتا وأنا ظننا أن لن تقول الإنس والجن على الله كذبا وأنه كان رجال من الإنس يؤذون برجال من الجن فزادوهم رهقا وأنهم ظنوا كما ظننتم السمع فوجدناها مليئت حرسا شديدا وشهبا وأنا كنا نقود منها مقاعد للسماء فمن يستمع أنا يجد له شهابا رصدا وأنا لا ندري أشر أريد بمن في الأرض أم أراد بهم ربهم رشدا. Mənə indi kibrit gətirin. Kibrit. Yandıracam səni. Mehri, neçə yaşın var? Hardan gəlmişsən? Danış, yandıracam səni. Hardan gəlmişsən? Nə yolla dəymişsən bu qıza? Danış mənə. Nə yolla dəymişsən bu qıza? Danış. La havle ve la kuvvete illa billahil azim. Danış. Nə yolla gəlmişsən bu qıza? Danış. Korkma. Nə yolla? Korkma. Nə yolla? Yandırım səni. Yandıracam abi, kibrit qutaran deyil. Nə yolla dəymişsən bu qıza? Nə yolla? De görüm, cadudur, sehirdir. Nə ilə? Danış görüm. Sənə əzab verəcəm ha, dayanmadan. Nə? Əməl? Kim edib əməli? Adı nədir? Bəlkə, nə bilim yalan danışmışsan, ara vurmaq istəmirsən. Hardadır əməl? Əməl hardadır? Hardadır əməl? Əməl hardadır, yerindir mənə. Əməlin yerindir, tez elə. Əməlin yerindir mənə, hardadır əməl? De görüm.
Əməl hardadır? Kızda. Bildim, yediriblər? Ben necə? Sırtılı. Hara, bədən harasına? Geyiminə, hansı geyiminə? Deyil. Çöynəli. Hansı köynəyinə? Cinliyinə. Nəyinə? Bu göy patara? Hansına? Kırmızı. Qırmızı. Var elə köynəyi qızın qırmızı. Qadınlar sarı. Maması bura gel. Tez. Tez gel. Qırmızı köynəyinə. Başqa cin var səndən başqa? Bana özün seçin. Maması kırmızı koftası var onun. Kimin? Kızın kimin olacaq? Başqa hardadır? Onu evə gedən kimi yandırmır köynəyi. O qırmızı çöləyin əməl ediblər. And olsun Allah. Sən yalan deyirsən. Sənin bu qızın bədəninə bir də çağırırsan öldürəcəm. Bir nətər qırmızı şöyle çoxdur qırmızı şöyle. Hə, yəni orada kimin ki adını çək daha, yəni kimsə yersə dedi qaldı. Layla kimdir? Deyil, əuzubillahimineşşeytan. Subut edersen. Mənim sözüm sözdür. Məkkəyə, Kəbəyə get, 15.000 cin dostum var orada. Hamısı məni tanıyır. İstəsən buradan bax qızın beynindən gəbeldir. Bax gözüm sənə bax, qızın beynindən Məkkədəki müsəlman cinlərini ayrı saxla. Bu dəqiqə bax, eləyə bilərsən. Bunu bacararsın, elə görüm. Gözüm sənə bax, getdik. Dağda bir cin var, onun ayrı saxla. Amir. Mömin cinlərdən amir var, onun ayrı saxla. Saat. Saat. Ha, qəşəng tapdım. Heç mən onu demədim, bildin. Soruş gör necədir? Bax, ha, onu mən göndərmişəm. Bir şey olmuş ki ona? Namaz kılır. Ha, çox gözəl. Mən səni görürəm. Söz verin. İndi deyil, Allaha sığın. Yeri göy yardım Allaha sığın. Şeytan kimdən alət olasın? Allaha sığın. Cabiyə niyə alət olasın? Deyil. Əşhədü ən lə, de görüm. De ki, Allah təkdir, Muhammedun Rəsuldur. De görüm. Əşhədü ən lə, de görüm. Deyil. Onda su verersen. Hə, başla, ondan sonra verəcəm. Andi. And olsun Allaha. İnanım. İnan. Mən sənə müsəlman kimi söz verirəm. Səni öldürmək, yandırmaq istəsəm özün görürsən. Gücün qüvvətini çatır eləyərəm, amma eləmək istəmirəm. Çünki səni də məni də Allah yaradır. Biz ibadət eləməliyik. Sen gözüne zaftı. Nəyi? Senin elediğine zaftı. Bilsən niyə? Kafirlərlə ancaq bu cür davranmalısan. Möminlərlə mülayim, kafirlərlə sərt olmalısan. Sən bu dəqiqə özü kafir kimi aparırsan, gör məcbur anlayırlar. Bəs bu qızın günahı nədir, gör mənə görə qoymuşsan. İnkişafdan saxlamısan. Qızı az qalsın dəhəlləmişsən qızı. Onu ben eləmədim. Bildim ya, sən buna alət olmuşsan da. Niyə alət olsan buna? Yaxşı işlər görün də. 3000 yaşın var, daşdan, divardan keçsən, fikirləşmirsən məni kim yaradır? Özü yaranmamısan ki. And olsun Allaha deyirəm. Yeri göy yardım Allah'ın içinəm ki, sənə eşitəcəm. Atamız dedi, bizi siz yarattınız. Atamız yarattı bizi. Atanız deyir, o sizin can demir. Can artıq çoxdan dünyasında yaşayır. Can demir. O şeytan deyir, sizi o cür Allah'dır. Mənə inan, mən sən söz deyirəm. Özün gördün, sad necə xoşbəxt orada Məkkədə. Gördün? Xəbər tutdun? İndi deyil mənlə bərabər. Əşhədü ən lə, de görüm Allah'a sığın. Onda and içki su vereceğim. And olsun Allah'a sənə su verəcəm. Yezdə lənə, su verəcəm sənə. And olsun Allah'a. Hə, denə, sözüm sözdür. Özü dost olacaq, yaxşı? Qiyamət günü inşallah görüşəcəyik Allah'ın izni ilə, yaxşı? Bu günü Allah bizə qiyamət günü göstərəcək. Kıyamette onda görüşürüz. İnşallah. Salam olsun mömin cin qardaşlarım. Əssalamu aleykum möminin can. Hə, de, əşhədü ən lə. Əşhədü ən İlahe illallah. la ilahe Əşhədü ən lə. Əşhədü enne Muhammedən. Muhammeden Rasulullah. Resulullah. Əşhədü ən lə. Əşhədü enne Əliyyən. Aliyyen Vəliyullah. veliyullah. Hə, bir neçə dəfə la ilahe illallah deyil. La ilahe illallah. Qızın çıxanda ya ayağından çıx, ya əlindən, ya da nəfəsindən ağzından çıx. Yaxşı, ziyan vermədən çıx qızın bədənindən. Get Kəbəyə. Yol boyda, tez-tez əuzubillahimineşşeytanirracim deyil. Nə qədər vaxt çatasın Kəbəyə? Sizin için bir əsir bizimki bircə. Bilirəm. Yəni bir anda çatasın, düzdür? O cür surət. Sənə heç kim tutanmaz, qorxma. Əuzubillahimineşşeytanirracim. La ilahe illallah zikr eləyək, Allaha sığınaraq get Kəbəyə. Orada xoşbəxt ömürsün. Yaxşı? Qiyamət günü görüşək. Tərk elə qızın bədənini. Gözləyirəm. Tərk elə. Tərk elə. Ağızdan gedeceğim. Hə, ağzından çıx. Qızı da yatırdarsan, yaxşı? Sonra Sen dedin su ver. hə, su gətirin, bir sekund su gətirin.
Sözüm sözdür. Yaxşı, qiyamət gün görüşərik. Adın nə oldu, Mexil? Mən belə Allah'ıma. Ha, yox, bilirəm, kəbir yox. Amma, yox, o bu dəyərli Sərsin başqası. vakti gəldi. Abi söz deyim, and olsun Allah, sənin bir də bu qızın bədəni görsən, onda artıq sən olsan 200'dür, münafiq. Onda məcburam sənə ziyan verir. Ha, sözüm sözdür. Su da gətirirəm sən, su içəsən gedəcəksən. Gelib möminlərə qoşacaqsan. Görürsən, şeytan sizi Allah'dır ki, od bizə təsir eləmir. Necə od sənə təsir etməz? O odu yanılmasam sən öldürəcəyim. Deməli, şeytan sizi Allah'dır. Bir dənə soruşur qızı. Bismillahirrahmanirrahim. Qızı yıxan da soruşur bunlarda hər şeyi. Qızı yıxan, bu vəziyyətə qoyunuz siz. Qızın harasa şişəmələ gəlmir başqa yerində, boğazında, qadınlığında, qarnında, harasında var? Başımda Başında şişəmələ gətirmişsiniz. beyin şişdi. Beyin şişdi. İndi inşallah sən çıxan sonra bərpa olacaq. Söz verim. Sən özün nə cins kişisən, qadın? Qadın. Ailən yox da. İnşallah orada ailə qurarsınlar. Niyə? Ailə qurmaq sənin də haqqındır. Pis şeytana qulluq eləməyin. İfritsən sən. Ha, indi inşallah bir möminlərə qulluq edərsən. İç bismillah. Bismillah deyil. Ha, iç. Sözüm sözdür, bax. Gizləmədim. İç. İnsanlar sizə düşman deyil. Sizi şeytan huzur edir. Şeytan Allah'ır sizi. İblis Allah'dır. Və alət olmuyor. Hə, yaxşı, iç hamısınız. Nə qədər yanılmışsan sən. Siz suyu sevirsiniz, bilirəm. Oddan yanında olsun, tutuyorsunuz, suyu sevirsiniz. Hə, gözləyirəm, sözün sonu, növbə sənin, tərk elə qızın, ağzından bədəni tərk elə, git kəbiyə. Cümləmizdən. Deyil, la ilahe illallah, git kəbiyə. Ha, getdin. Çıx. Su. Açın dedim mənim, gözüm yoxlayım görüm, açın dedim. Qız yat. Yoxla sonra. Hələ tutun, buraxmayın. Buraxmayın. Söhbət sonu. Allahu Ekber, Allahu Ekber. Əşhədü ən la ilahə illallah. Əşhədü ən la ilahə illallah. Əşhədü ən la Muhammedən Resulullah. Əşhədü ən la Muhammedən Resulullah. Hayyələ sələh, hayyələ sələh. Hayyələ fələh, hayyələ fələh. Hayyələ xeyirləməl, hayyələ xeyirləməl. Allahu Ekber, Allahu Ekber, la ilahə illallah. La həvlə və la quvvət illah billahil azim. Bismillahirrahmanirrahim. La ilahə illallahu vəhdəhu la şərikə ləhu, ləhul mülk və ləhul həmdu və huvə alə kulli şeyin qadir. Ləman, aləman. Qoy yatsın. Lamiyə su bölməyim, sizə su verim. 9 özü də ayrı. Sözümdə durdu, getdi. Dostlar, mən sizə deyəcəm, başqalar gəlməsin deyə deyiləmək lazım. Çoxdadır, qısa çoxunda olacaq. Onu uzataq ola bir yaz uzatsın. Bunu da çəkmirsə tutarım. Başını bir uzataq. Ha, başını uzatacaq. Kəkəni qoyurursan. Şokunda olacaq. Şokunda olacaq. Yazıq şok, nələrdən keçir. Özən də beyində də şiş var, boşur.